Salamlayıram sizleri. Burada xarici ölkələrdən, bir çox ölkələrdən yəni komentarlar yazırlar, salamlar verirlər. Məsələn, orada Almaniyadır, Türkiyədir, Moskvadır, Hollandiyadır, Amerikadır. Yəni çox saymıram ki, bir çoxdur. Burada hamına salamlarımı bildirirəm. Sonra öz həm vətənlərimi Azərbaycandan hamını salamlayıram. Bakı əhlini salamlayıram buradan. Bugünə inşallah deməli bişirəcəyim üzüm yarpağından, bizlərdə meynə yarpağı deyirlər. Üzüm yarpağından deməli dolma bişirəcəyim. O da necə olacaq? Qoyun ətindən döyüləcək, döymələ. Bu düzdür, biraz kişi mətbəxinə aid tökür bu yarpaq dolması. Amma indi də bir dəfə bişirmək olar da. Bu da deməli əsasən necə olur? Bakıda da 32 addan çox, 32 ad hardasa deməli üzüm növləri vardır. Burada ağ kişmişi var, qara kişmişi vardır, ağadayı sortu var, sarı gilə var və bir çox meynələr, üzüm növləri vardır. Deməli bu yarpaq dolmasında pişirəndə əsasən burada yarpaq 3-cü, 4-cü yarpaqlarda burada basıb olur. Tam tüksüz yarpaqlar olmalıdır. Bunlar, misalın bu ayda da dərilir. Ben de biraz kırdım. Topucuğunlar dərib yığırız bunları. Deməli biz bu yarpaq dolmasına nə qatacaq? Yarpaq dolmasına qatılacaq, deməli ən əsas məsələn qoyun ətidir. Bunu zövqə öyrədim. Məsələn mal əti ilə də eləmək olar, qoyun əti ilə də eləmək olar. Məsələn mal əti, qoyun quyruğu, qoç quyruğu mütləq məsələn vurmaq lazımdır. Yəni vurmamaq da olar. Sonra vururuq onu əsasən biz keşniş vururuq, şüvid vururuq, nana vururuq. 1 kilo ətə ardası 200-250 qram soğan vururuq. Sonra duz üstü yox, yumru da yuvururuq əsas. Bir də ki, sonra antrikotdur da bu əsasən. Bu antrikotdur da necə vururuq? Bunu da bu yarpaq olmasında yoxdur. Prosta sadəcə olaraq indi adamın xoşu gəlir də, məsələn, zövqə görürəm. Bu antrikotu əsasən belə də yığmaq olur. Məsələn, küp tavada, küp piti qabında bişirəcəyəm mən bunu. Belə də yığmaq olar. Amma qızardı, vuranda lap belə, məsələn, əla olur da. Orada pi belə boş qalmır. Tam qızarır, yəni super bir şey olur. Yer büzməyəm. Eləyin inşallah, görəcəyiz. Bu vezdü. Vezdü. Bu budun içində olur. Bu haramdır. Bunu mütləq çıxartmaq lazımdır. Əti də çox nazik yox. O beləncinə doğrayırıq. Sonra bunu dögəcəyik də. Dökmə olacaq. Bir də ki, bu əti mütləq, yəni ki, yumaq lazımdır. Bu işləri gördüyün kənd həyatı, mütləq samovar çayı olmalıdır. Əti tökürük, sonra onu dögürük bu qarqıda. Buradan Fatmiyə kəndində natiq qardaşımız var, saksafon ifadəçisi. Ona da xüsusi salamlar. Yerim müəllim. Soğanı da elə döyüb, yəni xırda-xırda ət maşından da keçirdə bilərsiniz, dögə də bilərsiniz, fərqi yoxdur. Yəni döyüb qatacaq bunu.
keşmişdir, şüüddür, nanıdır. Bu zövqə görədir. İstəsəniz bir 5-6 dənə də sarımsaq qatmaq olar. Deməli, bunlar hazır. Buna vururuq yumru deyir. 1 oğuz, 2 oğuz, ya harca 1 kilova 1 oğuz təqribi qatılır buradan içində. Sonra qara istiyor. Və duz. Çox, bu ət də hazırdır. İndi deməli yarpağın üstünə isti su alacağıq. Yarpaqları yumuşuq, soyuq suya yumuşuq. İndi biz isti su alırıq üstünə ki, biraz ölsün. İsti suda da bir 10-15 dəqiqə qalacaq. Çox. Ondan sonra ucaya başlayacaq pişməyə. Havaya deməli yağ tökdük. Quru-quru. Bunu deməli yüngül qızardırıq, sağını solunu. 1.50% qızarandan sonra yığacaq qırağa. Bunların düzgün sütkəsini orada da vurmaq olar. Ətli doğrayanda vurmaq olar. Yani, orada fərq eləmir. Yerimiz nə? Yani bunu kızarmıyor bilirsin. Bu kızardığında bak hala olur. Bu da bu gayet uzun yaptı. Bunları şimdi yığırız. Çok da yarpaklar oldu böyle. Şimdi bak bunu. Bir böyle getirdi. Bir böyle. Bir böyle. Düzümün hamını şimdi mələmeyeceğim. Yani elektriciyi. Eləyəcəklər də. Ustaba bu qayda. Sonra da bunu safa vuracaq ki, nöşüm, bu piti qabında pişir. Oradan dənə-dənə yığmağa biraz çətin olur. Bunu bir 20 dənə, 25 dənə saplayacağıq, göstərəcəyim. Ondan sonra... Yerimiz mənim, samovar çağırıq. Dolmalar hazır, xanım mətbəxtə kömək eləyib mənə. İstəsəniz o kanala yuxarıda göstərilən sayta daxil ola bilərsiniz. Deməli, indi bu küpapımızın içinə birinci slot. Meynənin elə yarpaqlarını yığacağıq, yanmamaq üçün. Deməli, babın içinə iki slot yarpaq düzürük ki, yanmasın. Sonra bayaqları qızartdığımız babı antrikotları düzürüyün içinə. Düzəndən sonra dolmanı belə də dizmək olar. Prosta o biraz sonra çətin olur ki, gəlib o əti götürmək üçün ya dolmağı buradan yığıb nimçəyə tökmək üçün biraz çətinliyi yaradır. Onun üçün onun üzə sapa keçirdəcəyik. Sapda bir 15-15, 20-20 kim necə istəsə eləyə bilər. Dolmaları da bu açıq yerlərini bizi özləri ilə bu qaydada bizə bu bağlayırıq.
Yaxşı. O bu qaydadır. O belənin içinə yığırıq. Mənim o 1 kilo yığdı. Üstünə yenə də bu antrikotlardan yığırıq o belə. Yenə də bu ucurun üstünə dolmaları yığırıq. Mən sonra bunun üstünə rəngi çox tüntləşməsin deyə limon qoyduq. Sonra üzərinə gəldi həmin bu yarpaqlardan, meynənin öz yarpağından yığırıq üstünə. Bu hazır. Mən bir dənə üstünə nimçə qoyuq onun ki, qalxmasın. Sonra da üstünə su dolana qədər, deməli üstünə su alacağıq, qoyacağıq pişməyə. Sonra oca yardıb yarım saat pişəndən sonra qaynamağa düşəndə qapağını götürəcəyik. Qapağını götürəcəyik ki, biraz buxarlansın, suyu getsin. Yəni ki, oca lap az qalacaq da bilinəcək. Üstünə çiğ su alırıq. Dolmanın üzünə çıxana qədər. Yox, üzünə su çıxdı, üzünə qoyuruq ocağa. Üstünə gələ də həmişə kimdən belə bir qan qoyuruq. Bismillah deyirik, qoyuruq. Bu da haradasa, belə də normalda bir saatı pişir. Sonra küp qabında olanda haradasa bir saat yarım, iki saat çəkir. Görüşər inşallah. Ay, biraz çox qaynayır. Yəni, indi xodunu bunu biraz azaltmaq lazımdır. Yəni ki, dolma belə olmaz qaynasın. Lapa yüngül xodda qapağını tam götürə də bilərsiniz. Məsələn, yarımçıq da qoya bilərsiniz. Yəni, beləncinə su, o, demək olar ki, gözdən itənə qədər açıq qalsın ki, suyu içsin, buxarlansın, içsin. İşte ondan sonra ucaya pişib, ucaya hazır. Gülü. Ay gül. Heh, gəl. Qara dolma bu. Gəl. Sen necə, nə dadına bak. Həqiqətən super bir şey. Kanala abunə olun, like eləyin. Növbəti videolar inşallah gələcək. Fikir verin pişməyinlə. Yer büzmə.